Salamlayıram. İstəyirəm bugün sizə çox dadlı, ləzzətli bir yemək bişirim. Instagram, YouTube'da görmüşəm. Yəni mənim fikrim deyil. Xanımın səhifəsində çox dadlı bir yemək hazırlayır. Burada kartof da olmalıdır. Kartofu asmışam. Qaynayacaq püre şəklində. Hardasa 1 kilo kartofdur. Və onu asmışam bişir. Ona görə çəkib göstərmirəm. Burada soyulmuş pomidordur, tutma pomidordur. Yəni təzə deyil də. Yəni yeməyin içinə qatılacaq. Doğranmış soğan, ət qiyməsi, duz, istiotdur, qara istiot və pul biber. Bir də kərə yağı. Bunları indi soğanı qovuracam kərə yağında. Üzərinə əti əlavə eləyəcəm bişsin. Və üzərinə bunları əlavə eləyəcəm. Deməli, kartof bişdi. İndi onu əzirəm. Kərə yağı atmışam və biraz istiot əlavə eləmişəm, duz əlavə eləmişəm. Amma istiotu çox tökmədim ki, ətə də tökmüşəm. Çox istiotlu xoşlamırıq. Əgər siz istəsəz, əlavə eləyə bilərsiniz. İndi bunu əzirəm və bura yarım stakan süd əlavə eləyirəm və qarışdırıram. Deməli, indi bunları yığacam hamısını. Qabı yağlamışam. Biraz dəyişiklik eləmişim. Çünki mən duru yağ işlətmirəm. Ona görə də bura kərə yağı ilə yağlamışam. Kartofun içərisinə bildiyiniz kimi biraz süd əlavə elədim. Həll elədim. İndi bunu bura yaymaq lazımdır. Bir qatını yayım. Bir neçə qat eləyəcəyik. Videonun özünde 4 kat yazılmıştı. Mən yəqin ki 2 ya da 3 kat eləyərəm. 4 kat nəyle gəlir ki çoxdur. Biraz çətinlik çəkirəm yaymağa. Birinci dəfədir, yəqin sonra alışacağım. Bu şəkildə yayırıq. Bir de onu deyim ki bura Holland pendiri gedir. Holland pendirini de rəndələmişəm. Hər araya Holland pendiri qoyacağıq. Belə. İndi ətdən tökürəm. Əti də qovurmuşam. Tomat vurdum, pomidor vurdum. Bu şəkildə əti də yayacağım. Çox dadlı bir yemək olmalıdır. Mənə elə gəlir ki, çünki içində çox gözəl ərzaqlar var. Mən istəyirdim bura yer kökü də əlavə eləyim qovuranda. Yer kökünü sonra fikirləşdim ki, birdən nəsə başqa cür olar. Ona görə əlavə eləmədim. Əlbəttə ki, siz bura biber əlavə eləyə bilərsiniz, yer kökü əlavə eləyə bilərsiniz. İnşallah bir də bişirəndə yəqin ki əlavə eləyəcəm. Bu dəfə eləmədim. Orijinal necədirsə, o cür eləməyə çalışdım. Pendirimi tökürəm. Bu şəkildə. İndi üstündən bir dəfə də kartof eləyəcəm. Sonra yenə ət eləyəcəm. Ona görə də belə. İkinci qatımı elədim. İndi üzərinə əti töküm. Kartofu biraz yaymaq çətindir, onu deyim ki sizə. Məndə evdə olmalıdır. Kürəkçik deyirlər də. Rusça lapatka deyirlər. O lapatkadan olmalıdır məndə evdə. Çoxdan da işlətmirəm, amma taxtadan varımdır. Mağazada axtardım, xoşuma gələni yox idi, ona görə almadım. Mən istəyirəm bu əti çox qoyum, elə hamısını qoyum. Çünki mənim çox qat eləməyəcəm. Burada xanım 4 qat elədi, amma mən az eləyəcəm. İstəyirəm hamısını tökün. Belə. Bu şəkildə. Çox ləzzətli bir yeməkdir məncə bu. Elə ət özlüyündə çox ləzzətlidir. Hələ burada biber, ondan sonra yer kökü, başqa tərəvəzlər də əlavə eləyə bilərik. Biraz burada pendir azdır. İndi mən pendir əlavə eləyəcəm.
pendiri əlavə eləyim. Elədim. İndi kartofu da. Bu ən üst qatıdır. Qalan kartofun hamısını bura əlavə eləyəcəm. Məndə deməli neçə qat oldu? 2 qat oldu məndə. Ətlə sayıram. Ətlə 2 qat. Amma siz istəsəz, yəni ailə böyükdürsə, qabınız da böyük olmalıdır yəqin ki. Kartofu da çox pişirib eləyə bilərsiniz. Bunu da indi yayın bura. Yenə də tənbəllik elədim. O kürəciyi götürmədim. Bu şəkildə. Mənə elə gəlir çox dadlı yemək olmalıdır. Belə edim. Və inanırsınız səhər durandan planlarımı hazırladım. Belə düşündüm ki, axşam tez yatacağım. Saat 10-a qədər mənim 13 saatim var. Bu 13 saatimi deyirsən yaymağı öyrəndim. 13 saatimi planladım və burada alış-veriş, evin yığışdırılması var idi. Planlı şəkildə elədim. Evi hələ yığışdırmamışam. Yeməyi hazırlayıb başlayacağım evi yığışdırmağa. Bu qalan pendirin hamısını bura əlavə eləyirəm. Qoy bol olsun. Yəqin ki, bir qat da eləmək olardı. Mən amma tələsdiyimə görə eləmədim. Ya da siz artırıb 3-4 qat eləyə bilərsiniz əlbəttə ki. Hamısını bura əlavə eləyim. Və bu şəkildə biz pendirimizi yayaq. Ərisin bunun üzərində. Qəşəng əriyəndən sonra biz onun üzərinə göyərti əlavə eləyəcəyik. Göyərti ilə daha qəşəng görünüm olacaq. Belə, siz də hazırlayın. İndi aparıram onu sobaya. Sobaya qoyacağım və orada 20 dəqiqəyə yəqin ki hazır olar. Bu cür bir şey oldu. İnşallah bişsin, hazır olsun. Baxaq, görək necə olur. Deməli, artıq bişdi, hazır oldu. İstəyirəm bu möhtəşəm görüntünü sizlə paylaşım. İndi mən bunu kəsəcəm. Və qızım gözləmədi, bir tərəfini yedi. İndi mən çalışacağım ki, bunu kəsim. Və inşallah ki, bunu tam çıxarda bilmədim sözün düzü. Biraz təcrübəsizəm. Ona görə istəyirəm sizin yanınızda dadına baxım. Çox ləzzətlidir. Hər kəs bişirin, yiyin. Çox ləzzətlidir. Hər ev, bütün ailə üzvlərinin məncə xoşlayacağı bir yeməkdir. Nuş olsun hər birinizə. Kanalıma abunə olmağı unutmayın.